Yumurtalıq törəmələrinin simptomları nələrdir? Əsasən hansı yaş aralığında rast gəlinir? Nə zaman təhlükəli sayılır və müalicəsi necə aparılır? Ege Hospitalın cərrah mama ginekoloqu uzman doktor Şəlalə Məmmədova danışacaq. Cərrahinin də acilmi yoxsa sonradan planlanan cərrahimi olması xəstənin genel durumuna bağlıdır. Onun vitallərinə, şikayətlərinə bağlıdır. Bəzi xəstələr var ki, heç zaman itirmədən o əməliyyat etmək lazımdır. Hər vaxtınız xeyir olsun əziz Ayırba TV izləyiciləri. Mən Doktor Dilbər Rahim. Səhhətimizin bugünkü buraxılışından hər birinizi salamlayıram. Verilişimizə Ege Hospitalın Reproduktiv Təbabət Mərkəzinin baş sponsorluğunda baxırsınız. Əziz tamaşaçılar, ekrana yaxın əyləşin. Əsasda xanımlarımız bugün onları maraqlandıran, həm aktual, həm də çox maraqlı bir mövzudan danışacağıq. Amma ilk öncə istərdim bugünkü qonağımızı sizlərə təqdim edeyim. Qonağımız Ege Hospitalın uzman mama ginekoloqu Şəlalə Məmmədovadır. Necəsiz doktor? Təşəkkür edirəm. Siz necəsiniz? Təşəkkürlər. Əhvalınız yaxşıdır məncə? Yaxşıdır, çox sağ olun. Mövzu açıq elan eləyəkmi? Aha, eləyə bilərik. Eləyək. Bugün danışırıq yumurtalıq törəmələrindən. Xanımlarımızı tez-tez narahat eləyən, ginekoloqa getmələrinə bir səbəb yaradan bir şikayətdir bunlar əslində. İstərdim ilk öncə bunun yayılmasına, hansı yaşlarda tez-tez siz öz praktikanıza rastlaşırsınız bundan, onu soruşum sizdən. Yumurtalıq kistləri və kitlələri yaşından asılı olmayaraq hər bir qadında ola bilər. Və hətta yəni həm səssiz gedə bilər, həm də müxtəlif simptomlarla gələ bilər. Ona görə də hər bir qadın vaxtında rutin kontrollarına gəlməlidir ki, doğrudan da o yumurtalıq kistləri və kitlələri varmı və aydınlaşdırılsın ki, müdaxilə etməyə gərək varmı, yoxsa sadəcə takib mi gərəkdirir? Hər yaşda ola bilər yəni. Yəni hər yaşda qarşılaşa bilərik. Aydındır. Bəs ümumiyyətlə yumurtalıq törəmələri deyəndə çox geniş bir anlayışdan əslində danışırıq. İstərdim bunu biraz kateqorizə edək, bölək müəyyən bir hissələrə. Bunu da artıq sizdən xahiş edəcəm ki, hansılar var və hansılara diqqət daha çox tələb olunur. Eynən. Dediyiniz kimidir, yumurtalıq kitlələri və kistləri, yəni burada sayası olsaq saatlərlə saymamız gərəkir. Amma genel olaraq xoş xassəli, bəd xassəli və bir də borderline dediyimiz həm xoş xassəli, həm bəd xassəli kistlərin xarakterini özündə daşıyan kitlələr vardır ki, bunlar əməliyyat sonrasında ya da yəni frozen patoloji dediyimiz göndərdiyimizdən sonra patoloji sonucunda kesin nə olduğu bəlli olur. Eyni zamanda da rutin ilkin olaraq biz ultrason zamanı da təxmin edə bilirik ki, bu bəd xassəli yoxsa xoş xassəlidir. Yəni borderline olduğu çox bəlli olmaz, amma yəni ilkin olaraq ultrasonda bəlli ola bilər. Genəldə 3 yerə bölünür. Amma belə sayarsaq basit kistdən tutmuş, basit bir folikul kistindən tutmuş, endometrioma, dermoid kist kimi yəni bəd xassəli olmayan, amma gedişi çox klinikası ağrılı keçən kistlər ola bilər və bəd xassəli şişlər, kitlələr vardır ki, onların da çox növləri var. Yəni onlar haqqında danışsaq, dediyim kimi saatlərlə danışmaq olar. Artıq ayrı bir buraxılış ayırmalıyıq, mən belə başa düşdüm. İlk öncə onda istərdim şikayətlərindən başlayaq. Xanımlarımızın sizə hansı şikayətlərlə daha çox gəldiyini və hansı şikayətlər artıq bizə bir belə qırmızı bayraq göstərir ki, məhz burada biz yumurtalıq törəmələrindən danışa bilərik. Aynen, gözəl sualdır. İlk öncə onu demək istəyirəm ki, asimptomatik gedən yumurtalıq törəmələri məni daha çox narahat eləyir. Genəldə asimptomatik gedən yumurtalıq törəmələri də var. Bunlar xəstələr genəldə biz kilo soruşanda ki, məsələn, niyə bu qədər boyuta qədər gətirib çıxartdın, artıq 15 santim olub mesela. Deyir ki, yəni kilo aldığını düşünür xəstələr. Demək istədiyim odur ki, simptomsuz gedən gedişi də var. Amma simptomatik olaraq genəldə aybaşı pozuntuqları, yəni adət düzənsizlikləri, sağ-sol qasıq ağrıları, sonra kitlənin basdığı orqana yönəlik, yəni sidik hissəsinə basarsa, sidik axımında olan problemlər, yəni ya sidiyə tez-tez getmə, ya da gedə bilməmə, sidiyə getmədə zorlanma, ya da ki qəbizlik şikayəti, ya da ağrı şikayəti verə bilir.
Yəni ondan başqa hormonal problemlər verə bilər. Xəstələr genəldə adət düzənsizliyi, eyni zamanda ləkə-ləkə 10 günü sürən, yəni 15 günü sürən kahverəngi ləkələrdən şikayət edirlər. Şikayətlər fərqli-fərqlidir. Yəni bir çox şikayətlər vardır. Bu saydığım şikayətlərlə birlikdə və hormonal dəyişikliklər verdiyi üçün məsələn tüklənmə, sivilcələnmə, hirşutizm simptomları ilə polikistik over sindromu kimisi gəlirsə, yenə dediyim kimi adət düzənsizliyi, ultrasonda tipik polikistik görünüm, yəni xarakteristik görünümü var, sivilcələnmə və hormonda olan o bizim polikistik overə xas dəyişikliklər ola bilər. Aydındır. Bir də əlavə bir sual olar. Gəlin hamilələrdən də biraz danışaq ki, hamiləlik dönəmində də bu şəkildə törəmələrə rastlaşırıqmı, yoxsa bu ancaq hamiləlikdən kənarmı deyə bilərik ki, bu törəmələrlə rastlaşma ehtimalımız daha çoxdur? Aynen. Hamiləlik dönəmində də rastlaşıla bilər. Elə ona görə vurğuladığım odur ki, simptomsuz gedişlərdə, ümumiyyətlə öncədən kisiniz olduğunu bilirsinizsə, hamilə qalmadan öncə mütləq ona yaxınlaşma bir müalicəsi, müayinəsi mütləq olunmalıdır. Amma hamiləlik dönəmində də yəni ciddi takib gərəkdirir artıq bu zaman. Hamiləlikdə daha çox rastlanan kistlər var, yəni özəlliklə diskerminal kist var ki, o məsələ hamiləlikdə daha çox olur. Əngəl, hamiləliyin yaranmasına əngəl ola bilən kistlər vardır ki, hansı ki, həm hormonal dəngeyi pozaraq əngəl ola bilər. Eyni zamanda da yəni salgıladığı salgılarla bərabər, yəni poliplər, miyomlar, kistlər bunlar hamiləliyə əngəl ola bilər. Hormonal dəngəni pozaraq və yumurtalıq rezervini düşürərək özəlliklə də. Yəni bir də bu şikayətlərdə ən çox vurğulamaq istədiyim buydu. Cinsel birliktelik zamanı ağrı veren kistler, genelde endometriozis olur. Endometrioma yumurtalıkta olan növü, şokolad kisti dediğimiz kist. Ama onun əməliyyatında da yumurtalıq rezervi düşdüyü için yəni əməliyyatdan biraz çəkinməyə çalışırıq. Demək istədiyim odur ki, həmin o şokolad kisti hamiləliyin əmələ gəlməsinə əngəl ola bilir bu şəkildə. Bir hamiləlik dönəmində rastlaşdınız, hamiləliyə əngəl olan kistlərdən danışdınız. İstərdim simptomlardan, şikayətlərdən danışandan sonra bir də bunun diaqnoz tərəfinə, o pəncərədən baxaq bir də ki, instrumental və laborator müayinələr bizə nə qədər belə deyək, effektiv bir nəticə sağlayır, əlavə olaraq da məhz hansılardan belə deyək, həkimlər istifadə edir törəmələr zamanı. Yəni müasir dövrdə çox gözəl əlimizdə şanslar var ki, diaqnoz qoymağa. Əgər vaxtında gələrlərsə, gec qalmayıblarsa, yəni müdaxilə də oluna bilər. Yəni basit dediyim kimi folikul kistindən tutmuş hər türlü kist qarşımıza gələ bilər. Dermoid kist, endometrioma, bət xəstəlik, şişlər və s. Yaxınlaşmada ilk əlimizdə olan ən basitindən, amma ən mükəmməl olan ultrason cihazı, yəni USG dediyimiz müayinə cihazı. Orada biz kistin ən azından şübhələndiyimiz bədxassəli solid hissəsi varsa, sərt hissəsi, içərisində papillər, çıxıntılar olan bir görüntü varsa, biz onun axırı bədxassəli və ya borderline olmasına şübhələnə bilirik və bu zamanda onu bir üst müayinə olan maqnetik rezonans, MR dediyimiz müayinə üsulundan təsdiqləməmiz lazımdır. Bunlar hər biri %100 diaqnoz olmasa da bizim diaqnozumuzu gücləndirən bir şeylərdir. %100 diaqnozu patoloji qoyur, yəni göndərdiyimiz patoloji və qan müayinələri ilə də təsdiqləyə bilirik. Yenə tümör markerları dediyimiz CA125 var, onun yüksək olması da yenə bir malinitəyə yönəlik bir fikir verə bilir. Eyni zamanda endometriozisdə də aşağı yuxarı 150-200'lərdə olur CA125. O da yəni bədxassəli deyil də endometrioma olduğunu və digər əlamətlər də olarsa bizi diaqnozu götürə bilir. Yəni bunlar diaqnoz üsullarıdır. Eyni zamanda bəzən də laparoskopi eləyə bilir. Yəni laparoskopi ilə bir neçə dəlikdən girib qarın içərisində görərək artıq hansı kistin olduğunu və eyni zamanda həm diaqnostikasında, həm müalicəsində istifadə eləmək olur laparoskopi olaraq. İstərdim o qabağınızdakı mulyajdan istifadə edib xanımlarımıza da belə göstərək tam olaraq. Çünki nə qədər desək də ki, belə deyək, məlumatlıdır xanımlarımız və s. hələ də məlumatı olmayan, öz orqanlarından bir xəbər xanımlarımız var. Bununla əlaqədar istərdim bir nümunəvi göstərəsiniz yumurtalıqların yerini, əlavə olaraq törəmələrə harda rastlaşırıq, onunla əlaqədar. Yumurtalıq kistləri və kitlələri, bu bizim uşaqlığımızdır. Bu isə uşaqlıq
ağzı dediyimiz, hansı ki mənim ən çox narahat olduğum bu pap smear testini mütləq 3 ildə bir etdirin dediyim yerdir. Bu da vajinadır, yəni vajin girişi. Bu uşaqlıq boruları və altında isə yumurtalıqlar yerləşir. Yəni yumurtalıqlar, yaranan o kistlər buradadır. Bəzən bəzi xəstələr deyir ki, mənim miyomum sorulurmu və yaxud da nə bilim kistim dərmansız müalicə oluna bilirmi falan. Yəni miyomlar sadəcə uşaqlığın içərisində olur. Kistlər isə yumurtalıqda olur. Kistlər sorula bilir, amma miyomlar sorula bilməz. Onların sadəcə cərrahidir müayinəsi. O simptomları verdiyi zaman da, məsələ burada yerləşən bir kist, əgər düz bağırsaqlara basarsa qəbizlik verə bilir. Məsənəyə, yəni sidik kisəsinə basarsa, sidiyə getmədə zorlama və yaxud da tez-tez sidiyə getmə kimi şikayətlər verir. Yəni yan orqanlara bası yaparaq o şikayətləri verə bilir. Aydındır doktor. Məncə məlumat xarakterli gözəl bir çıxış oldu. Anatomi dərsi oldu. Bəli, anatomi dərsi oldu. Daha sonra diaqnozunu qoyduq. Artıq təsdiqləndi ki, xoşdurmu, bədxassəlidirmi, miyomdurmu, polipdirmi və s. Artıq bunun diaqnozu qoyuldu. Bundan sonra müalicəyə başlayırıq. Müalicəyə başlayanda əlbəttə ki, bu bir əvvəlki dönəmsə erkən təşxis qoyulubsa artıq medikament müalicə yəqin ki, erkən təşxisdən artıq keçibsə, xanımımız bir xəbər imişsə bu şeydən, çox gec gəlibsə yanınıza, yəqin ki, artıq cərrahi yöntəmdən istifadə olunur. Bu haqda biraz açıqlama istəyərdim sizdən. Hə, yox, onu deyim ki, dediyiniz də tamamilə doğrudur. Amma bəzi kistlər var ki, onlar erkən də gəlsə, gec də gəlsə, onların yəni müalicəsi sadəcə cərrahidir. Belə deyək, yəni bir basit kistlə gəlibsə xəstə və onun ölçüsündən də asılıdır. Bunları genəldə biz takib önəririk. Yəni bir 3 ay sonra bir daha gəl, bir ultrasonda baxaq. Çünki genəldə izlənmə tələb olunur. Aynen, izlənmə tələb olunur. Geri sorula bilər. Amma bəzi kistlər, baxsaq ki, 3 aydan sonra məsələn böyüməyə meyillidir və böyüməkdə davam edir. Bu zaman ona cərrahi önərə bilirik. Həm də verdiyi klinikadan asılıdır. Endometrioma kisti kimi dediyim kimi cinsel birlikdə ağrı verən və böyüyən, hansı ki onun sorulması da mümkün olmur. Bunlara genəldə gənc qadınlarda daha çox cərrahi etməyə, yəni doğumdan sonra etməyə çalışır. Çünki yumurtalıq rezervini düşürür o cərrahi. Orada biraz diqqət olunması gərəkir. Yəni çox düşünülməsi gərəkir. Yəni çünki hamiləlikdən öncə onu alarsak over rezervi düşə bilər və bunu etməməmiz gərəkir. Çox düşünülməsi gərəkir. Əgər digər kistlərdirsə, dediyim kimi yenə diaqnozu tamamilə təsdiqləndikdən sonra hansı kistdir, genəldə cərrahi olunur və cərrahinin də acilmi yoxsa elektivmi sonradan planlanan cərrahimi olması xəstənin genel durumuna bağlıdır. Onun vitallərinə, şikayətlərinə bağlıdır. Vitalləri əgər imkan verirsə, onu planlı şəkildə etmək daha yaxşıdır. Amma bəzi xəstələr var ki, heç zaman itirmədən o əməliyyat etmək lazımdır. Bu cərrahidə tez-tez rastlaşdığımız histeroskopiya və laparoskopiya sözlərini istərdim bir açıqlayaq. Sonra da onlar harada istifadə olunur, nə zaman istifadə olunur, nə zaman həmin seçim edilir, onu deyək, zəhmət olmasın. Genəldə biz laparoskopiya üstünlük veririk. Çünki laparoskopi daha az ağrılı, daha az qan itirilir və xəstənin evə taburcu olması daha tez bir zamanda olur. Hər anlamda laparoskopiya daha çox üstünlük veririk. Bir neçə dəlikdən girib qarnın içərisini görərək o kisti əməliyyat eləyə bilirik. Yəni bəzi hallarda frozena belə göndəririk. Frozen dediyim qısa aralıqda patolojidən bizə xəbər gəlir ki, borderline-dimi, malindimi, benindimi. Yəni ola bilər ki, tamamilə yumurtalıq alınsın və hətta tamamilə uşaqlıq yumurtalıq və lenf nodlarına müdaxilə olunsun. Ya da sadəcə kist alınıb çıxarılsın. Yəni bu da çox önəmlidir. Genəldə laparoskopiya edirik, amma bəzi kistlər o qədər böyüklükdə ola bilər ki, dediyim kimi açıq əməliyyat, laparotomi ilə də oluna bilər. Bəs histeroskopiya. Histeroskopiya nədir? Histeroskopiya nə zaman edilir doktor? Histeroskopiya genəldə yumurtalıq kistlərinin kitlələrində müdaxilə edilmir. Onlar daha çox miyom əməliyyatlarında. Daha çox uşaqlıq daxili edilən uşaqlıq daxili miyom, polip kimi ya da küretajdan sonra, doğumlardan sonra uşaqlığın içərisində olan o yapışıqlıqlar, aşerman dediyimiz durumun açılmasında və s. durumlarda ya da borular qapalıdırsa,
boruların açılmasında kimi istifadə olunur. Yəni yumurtalıq kitlələrində genəldə histeroskopinin rolu yoxdur. Hər hansı bir risk faktoru və s. varmı bəs bu durumda? Histeroskopiyada və s. risk faktoru təşkil edəcək durumlar olurmu? Komplikasyonlara səbəb ola biləcək durumlar olurmu? Histeroskopi dediyim kimi yumurtalıq kitlələrdən istifadə etmirik, amma laparoskopidə risk faktoru o cərrahın təcrübəsindən asılıdır. Yəni yanaşı xəstəlikləri varmı? Yəni hal-hazırda əməliyyata hazırdırmı? Zaten Ege Hospitalda bizim güclü anestezi ekibimiz var. Onlar qərar verirsə ki, bu əməliyyat oluna bilər, o zaman biz ürəkli bir şəkildə əməliyyata giririk və heç bir risk faktoru da olmayıb. Nə mənim Türkiyədəki təcrübəmdə olmayıb, nə də burada olmayıb. Əməliyyat bir kollektiv işdir, bir ekip işidir, hər şey deyildiyi kimi və hamı bu şəkildə ixtisaslı və öz işini biləndirsə, artıq orada risk faktorları da minimala düşürülmüş olur. Aynen, yəni işimizdə ürəklilik. O konuda rahat İstərdim bu qədər məlumatdan sonra xanımlarımıza biraz daha belə deyək, xanımlarımıza son not şəklində bir məlumatlar da verək. Həm məsləhət xarakterli, həm də məlumat xarakterli olsun bunlar. Məsləhətlər daha doğrusu. Sizin bir mama ginekoloq kimi, uzman cərrah mama ginekoloq kimi məsləhətləriniz. Hər bir qadın istər şikayəti olsun. Bax dediyim kimi yumurtalıq kist və kitlələri, elə də digər, məsələn serviks kanseri özü olsun. Heç bir şikayət verməyə bilir. Hətta böyük ölçülərə çatana qədər heç bir şikayət verməyə bilir. Ona görə də ildə bir dəfə mütləq uzman qadın doğum doktoruna getsinlər, müayinə olunsunlar. Çünki altda yatan bizim bilmədiyimiz şeylər ola bilər ki, təxminən yəni 20 gün içində 3 uşaqlıq ağzı kanseri öncüsü lezyon aşkarlamışam. Bir də 4-cü dərəcəli artıq uşaqlıq serviks kanseri, yəni uşaqlıq ağzı kanseri diaqnozu tanısı qoymuşum. Bu bir dəhşətdir. Yəni 20 gün içində bu qədər xəstənin olması bu nə deməkdir? Demək ki, qadınlarımızı maarifləndirməmiz lazımdır. Vaxtı-vaxtında pap simir testini etdirməlidirlər. Normal çıxarsa 3 ildə bir təkrarlanmalıdır. 30 yaşından yuxarı qadınlarımız da HPV testini mütləq və mütləq aldırmalıdırlar. Və aşısını hər bir qadın 0-cı ay, 2-ci və 6-cı ayda mütləq və mütləq vurdurmalıdır. Aşılar ziyandırmı, deyilmi, bir tərəddüddədirlər. Olmaması gərəkir. Kesinliklə vurdurmalıdırlar. Çünki gördüyüm mənzərə bir dəhşətdir. Yumurtalıq kistlərinə gəldikdə isə dediyim kimi simptomsuz gedə bilər. Hətta bəzi xəstələrimiz, qadınlarımız var, ətrafımda da görürəm. Yəni şikayət olmasına rağmen ertəliyir. Sonra gedirəm, bu işimi də görüm, onu işimi də görüm. Yəni artıq bir də gəlir ki, ən son aşamalardadır. Demək istədiyim odur ki, ildə bir dəfə şikayəti olsa da, olmasa da mütləq qadın doğum uzmanına müayinəyə gəlsinlər. Bir şey olmazsa nə gözəl, bir ildən sonra bir daha gələrlər. Bu şəkildə. Bizdə Azərbaycan ailəsində ana ya da qadın özünü arxa plana atır, uşaq, ailə və s. ön plana, məişət problemləri ön plana keçir və özlərini atırlar arxa plana. Ona görə də nə etmək lazımdır? Özlərini sevməlidirlər və özlərini birinci plana qoymalıdırlar ki, digər şeylərə də vaxt və sağlamlıq çatdıra bilsinlər. Hətta bunu deyərdim, əgər uşaqlarını da sevirlərsə, özlərini o xəstə vəziyyətinə, ağır vəziyyətə gətirməsinlər. Sonradan uşaqlarını da məyus edirlər, ətrafını da. Aydındır doktor. Mən təşəkkür edirəm sizə. Ümid edirəm gələn verilişlərdə sizi burada qonaq kimi görə bilərik. İnşallah. Çox sağ olun dəvətiniz üçün. Mən təşəkkür edirəm. Əziz tamaşaçılar, bir verilişin daha sonuna gəldik. Səhhətimiz verilişinə tək ARB TV ekranlarına yox, eyni zamanda sosial media hesablarımızdan baxa bilərsiniz. Suallarınızı şərhlər bölməsinə qeyd edə bilərsiniz ki, biz də sonradan o suallara burada doktorlarımızla birgə cavab tapa bilək. Bugünkü doktorumuz, bugünkü qonağımız Ege Hospitalın uzman mama ginekoloqu Şəlalə Məmmədova idi. Təkrar təşəkkür bildiririk ona və xoş izləmələr deyirik sizlərə gələn görüşlərədək.